Salam. Realin tərbiyə efiridir. 31 mart Azərbaycanlıların soyqırımı günü təkcə Azərbaycanın tarixə mənbələrində deyil, eləcə də dünyanın bir çox tanınmış tarixçilərin mənbələrində öz əksini tapıb və belə tarixçilərdən biri də İrlandiyanın məşhur ictimai xadimi tarixçi Patrik Oushdur. 1 il öncə Patrik Oush 1918-ci ildə baş vermiş hadisələrə qələmə aldığı kitabda qiymət verir. Və bu gün mart ayının 31-də biz elə Patrik Olsla onun qələmə aldığı kitab 31 mart həyətlərindən danışacağıq. Bəli, bu gün mart ayının 31-idir. Bu Azərbaycanlılara qarşı 103 il bundan əvvəl törədilmiş soyqırım hadisəsinin tarixidir. Mən bu hadisələrin əks olunduğu və bu günlərdə sosial şəbəkədə paylaşdığımız kitabınızın fraqmentini oxudum. Bizə kitabınızın tam mənzərəsini təqdim etməyinizi istərdik. Çünki əslində orada 1918-ci ildə Azərbaycanda baş vermiş hadisələri dəqiq təsvir edirsiniz. Yes, um well, my book is generally about the conflict between Great Britain and Russia. Salam. Bəli, kitab ümumiyyətlə Cənubi Qafqazdakı İngiltərə və Rusiya arasında kifayət qədər uzun bir müddət ərzində baş verən qarşıdurmadan bəhs edir. Ancaq kitabda həmçinin 1917-1920-ci illər arasındakı dövrə də xüsusi diqqət yetirilir. Bundan başqa kitabda 1918-ci il hadisələrindən, xüsusilə 1918-ci ildəki Azərbaycan üçün faciəli hadisələrdən də bəhs olunur. Həmin tərəfdə artıq Rusiya imperiyası da çökmək üzrə idi. 1-ci Dünya müharibəsində Rusiyanın İngiltərənin müttəfiqi olduğu göz qabağındadır. Ancaq İngiltərə üçün Almaniya və Osmanlıya qarşı başqa bir cəphənin yaradılması çox vacib idi. Çar dövlətinin suqutu, Lelinin və bolşeviklərin hakimiyyətə gəlişi böyük bir problem yaratdı. Onların Cənubi Qafqazda əsas işi sözü gedən regionda cəbhəni yenidən qurmaq idi və təbii ki bu cəbhəni yenidən qurmaq işində onlara ermənlər yardım edəcəkdir. Buna səbəbdə ermənlərin bölgədəki ən çox hərbiləşdirilmiş qrup olması idi. Beləliklə 1918-ci ildə Cənub Qafqaza müdaxilə ərəfəsində Böyük Britaniya hökuməti yerli xristianlara, hər şeydən öncə də ermənilərə böyük ümidlər bəsləyirdi və onları məqsəd yönlü şəkildə öz çirkin niyyətləri üçün istifadə edirdilər. Bununla da ingislilər regionda açıqca zəyifləyən çar ordusunu əvəzləmək üçün erməni ordusunu silahlandırmağa və maliyyələndirməyə başladı. Bütün bunlar həmişə Türklərə qarşı kin bəsləyən ermənilərə, Türklərə qarşı kütləvi ünü təhrikmək üçün şərait yaratdı. Həmin ərafələrdə Erməni generalı Andranik, İngilis generalı Luke Shaw ilə artıq işbirliyi qururdu. Məqsəd İngilis kəşfiyyatı tərəfindən maliyyələşdirilən təxminən 10-20 min nəfərlik bir Erməni ordusu yaratmaq idi. Bu hadisələr 1918-ci ilin 18-19 mart tarixlərində baş verib. Yes. Um, uh, so that's really the background from the book. Yeah. 1918-ci il Ermənilərin dinc sakinlərə qarşı törətdiyi cinayətlərin ən yüksək, daha doğrusu, yüksək nöqtələrindən biridir. Ümumiyyətlə bu hadisələri necə dəyərləndirirsiniz? Erməni silahlı qruplaşmaları Azərbaycanlıları amansızcasına qətlə yetirdilər və əlbəttə ki, bu beynal xalq müstəvidən necə görünür? Yes, so main the other element in this is obviously the Baku. Azərbaycanların kütləvi şəkildə qırılmasını, repressiyalara məruz qalmasını 20-ci əsrin dünya tarixinin ən qanlı səhifələrindən biri hesab etmək olar. 1918-ci ilin martın 31-də Stefan Şamuyanın rəhbərlik etdiyi Bakı komunası və erməni şovinisləri Azərbaycanda kütləvi qırğınlar, qətləyimlər törətməklə bəşər tarixində misli görünməmiş vəhşiliklər törədiblər. Biz burada eyni zamanda İngilterə əlbəttə bolşeviklər arasında maraqların birləşməsinin şahidi oluruq. Bəli, bu çox qərbə səslənir, amma həqiqət belədir. Həmiə məlum olduğu kimi bolşeviklər əslində bu dövrdə ingislərə, ingislər də bolşeviklərə kömək edirdi. Lakin həmin dövrdə ortaq bir işdə birlikdə çalışırdılar. Bolşeviklərin əsas məqsədi Bakının yağlı bir tikə kimi ələ keçirməkdi. İngislər isə Osmanlı hərbi qüvvələrinin və Alman ordusunun şərqə doğru hərəkət etmələrinə mane olmaq istəyirdilər. Onların işbirliyi bundan ibarət idi. Bütün bunlar özünü Bakıda, Şamaxıda və Qubadakı törədilən qırğınlarda və baş verən fəcəli hadisələrdə öz əksini tapıb. Ermənilər tarixdə həmişə oyuncaq kimi istifadə edilib. İndi isə Erməni bolşevik Stefan Şamoyan haqqında danışmaq istəyirəm. O, Bakıdakı Erməni əsgərlərinə və Erməni qüvvələrinə böyük ümidlər bəsləyirdi. Bolşevik hərəkatının bayrağı altında çıxış edən Şamuyan həddindən artıq millətçilik mövqeyinə və ifrat erməni millətçiliyi fəlsəfəsinə üstünlük verirdi. Stefan Şamuyan Mart qırğınının iştirakçısı olub Onun bölgədəki Azərbaycan əhalisinin böyük hissəsinin qətllə yetirilməsində əli var. Eyni zamanda Şamuyan Bakıda hakimiyyəti ələ keçirmək və əsasən bolşeviklərin hakimiyyətə gəlməsi üçün böyük səylər göstərirdi. 21-ci əsrdən həmin hadisələrə boylansaq, məsuliyyəti kimlər daşıyacaq? Daha doğrusu, bu dəhşətli Terror aktlarını törətmiş insanların davamçıları bu gün kimlərdir? Yəni Azərbaycan 100 il öncə baş vermiş hadisələrə görə beynəlxalq müstəvidə nələri qabartmalıdır? To give Armenia to the court. Yeah, I mean, this is a problem because I mean, obviously Bəli, doğru vurğulayırsınız. Azərbaycan Respublikası açıq-aşkar bu hadisələri sistemli və ətraflı şəkildə araşdırıb. 3000 yarım səhifəlik araşdırmada Ermənlər tərəfindən törədilmiş qırğınlarla bağlı alınmış şahid ifadələri və həmin dövrdə baş verən hadisələrin təfərrüatları qeyd edilir. Lakin bütün bunlara baxmayaraq Qərb dövlətləri ümumiyyətlə bunu görməzdən gəlir. Bildiyiniz kimi problem Ermənlərin uydurduqları yalanların Qərbdə üstünlük təşkil etməsidir və bu da həqiqət İrin Qərb auditoriyasına çatdırılmasında bir sıra çətinliklər yaradır. Demək istədiyim odur ki, kitabı yazmağımın bir səbəbi də bu hadisələrlə bağlı Qərbdə ciddi boşluğun olması idi. Ümid edirəm ki, Erməni hərbi qüvvələrinin törətdikləri qırğınlar dünya dövlətlərinin diqqətinə çatdırılacaq və ədalət nə vaxtsa bərqərar olacaq. Bunun üçün də Azərbaycan Erməni yalanlarına qarşı daimi mübarizə aparmalı və əsassız Erməni iddialarını ortaya çıxarmalıdır. Ermənlərin tarixi saxta olmasına imkan verilməməlidir as well as some people from um you know europe as well the face of armenian terror is not changed because we followed the hojavla tragedy also erməni terrorunun siması dəyişməyib 20 Qarabağda, xüsusilə Xocalıda baş vermiş vandalizm aktlarını göstərə bilərik. Bundan başqa ermənlərin qənim kəsildiyi dünya irsi də var. Mən dağıdılmış tarixi, mədəni, dini abidələri nəzərdə tuturam. Çünki onlar 100 il bundan əvvəl etdiklərini təkrarlayırlar. For this time because it's not change. They continue the genocide, they continue the terrorist acts as 103 years ago. Yeah this is this is very sad because anybody who does actually take the bother to read Ermənlər tərəfindən törədilən soyqurumdan bəhs edən kitab Almaniyada Beta adlı türk-alman nəşir tərəfindən çap edilib. İngiltərə və İspaniya kimi ölkələrdə də eyni ciddilə çapə verilib. Ümumiyyətlə sözü gedən kitab Avropanın müxtəlif ölkələrində, o cümlədən həm Azərbaycan, həm də Türkiyədə geniş oxucu kütləsinə sahib olub. Bəli, bu bizim üçün çox üzücüdür. Ümumiyyətlə bu hadisələrə bağlı araşdırmalar davam etsə, Ermənlərin qərbdə uydurduqları yalanlar və heç bir məntiqə və həqiqətə sığmayan fikirləri ortaya çıxacaq. Qərb ölkələrində Erməni təbliğatının ifşa edilməsi həqiqətlərin ortaya çıxması üçün vacib şərtdir. Qeyd etdim ki, Erməni təbliğatı nəticəsində həm 20-ci əsrin əvvəllərində, həm də 90-cı illərdəki müharibədə Azərbaycanlılara məxsus maddi mədəni irsə qarşı törədilmiş vandalizm, Azərbaycan xalqına qarşı törədilən soyqırım aktı və Ermənistanın işğalçı siyasəti örtbasdır edilir. Amerika kimi böyük dövlətdə belə bu hadisələr barədə danışmağa icazə verilmir. Ötən gün Konqres tərəfindən Qarabağla bağlı müzakirələrə diqqət yetirdim və gördüyüm yalnız Konqresdə qəbul edilmiş qətnamələrin səydi. Kongresdə oturanların əksəriyyəti də məqsədli olaraq Azərbaycana qarşı qara yaxma kampaniyası aparır. Qərb Azərbaycana qarşı aqressiya və qərəz sərgiləyir. Bunu hamı görür. Hər kəs bunu bilməlidir ki, Qərb yalanları və həqiqətləri ayırmaqda çətinlik çəkir. Az qala bütün Qərb dövlətləri qana susamış ermənlərin yalan ağlaşmalarına inanıb yardımlarına tələsinlər. an objective viewpoint and understanding of of events in Azerbaijan and in Karabakh recently. Azərbaycanın böyük qələbəsindən sonra yeni kitab yazmaq barədə planlarınız varmı? Məsələn, Qarabağ-a gəlmək, burada 30 il ərzində törədilən vəhşilikləri gözlərinizlə görmək və qələmə almaq. Varmı belə bir niyyətiniz? Bu çox maraqlı sualdır. İcazə verin əvvəlcə bildirim ki, yazdığım kitabda regionda baş verən müharibənin təhlili və hərbi analizlə də yer ayrılıb. Kitabda 1-ci və 2-ci Qarabağ müharibələrindən Azərbaycanın niyə 2-ci müharibədə qələbə gəlməsi məsələsinə kimi və bunun Azərbaycanın Qərblə və Rusiya ilə münasibətlərinə təsirləri kimi bir çox vacib məqamlara toxunulur. Bundan başqa kitabda Erməni işğalından 2 Qarabağ müharibəsi arasında Ermənistanla Azərbaycan arasındakı olan həm siyasi, həm də iqtisadi vəziyyətlərdən və Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanın ərazi bütövlüyünü bərpa etmək üçün atılan addımlardan da bəhs edilir. Bu həftə Azərbaycana səfər edəcəktim, lakin virusla bağlı vəziyyətə görə səfərimi təxirə salmalı oldum. Yeah, Bize verdiğiniz you for bizə verdiyiniz dəstəyə xüsusilə bu gündə göstərdiyiniz dəstəyə görə dərin təşəkkürümüzü bildiririk. Xüsusilə kitabda hadisələrə düzgün qiymət verdiğiniz için sizə minnətdarlığımızı bildiririk. ki Bizim həm söhbətimiz İrlandiyanın məşhur tarixçisi, ictimai xadim Patrik O's idi və Patrik O's yazdığı kitabında 1918-ci il hadisələrinə xüsusi olaraq toxunur və burada 1918-ci ilin mart ayının 31-də Bakıda və ümumiyyətlə Azərbaycan da baş vermiş Azərbaycanlıların soyqırımı məsələsini qabardır. Salamat qalın.